Bu dəfə məktəbdə layihəsinin növbəti görüşü Bakı şəhəri 247 saylı tam orta məktəbdə keçirilib. Bakı şəhəri üzrə təhsil idarəsi tərəfindən reallaşdırılan layihənin bu dəfəki qonağı Milli Coğrafiya Cəmiyyətinin Azərbaycan əsilli fransız fotoqrafı Reza Degati olub. Şagirdlərlə interaktiv keçən görüşdə Reza Degati özünün məktəb illəri, müəllimləri ilə bağlı xatirələrindən, seçdiyi peşədə uğur qazanmasına səbəb olan amillərdən danışıb. Önümüzdəki aylarda Şərqi Zəngəzur İqtisadi Zonasına və Qarabağa səfərləri planlaşdırırsınızmı? Mən daim ora gedirəm, da oralarda oluram. Arada da belə gələndə Bakıya neçə gün bu cür görüşlərim olur məktəblərdə, universitetlərdə, amma əsli işim indi o tərəflərdədir. Mən indi iki dənə kitab hazırlayıram Qarabağ haqqında. Biri məzarlardılar ki, bu neçə ildir, iki ildir mən onları çəkirəm ki, məzarlar nə cür dağıdılıbdır. O birisi də tarixi abidələrdir ki, tarixi abidələrə və böyük binaları bunlar nə cür dağıdıblar. O 92-cidən əvvəl və indiki bunlar nə vəziyyət olubdur. Ondan başqa böyük bir layihə hazırlayıram minaların haqqındakı dünyada çatdıraq bunların hamısı. Hər üçü də fransız dilində, ingilis dilində bu kitabların hamısı belə çıxacaqdılar. İndi bu iki ildə bilirsiniz nə qədər bərpa işi gedibdir, inanmazsınız. Yəni bu minalar olmasaydı, mina məsələsi də, ya hərdən bu ermənilər atırlar, vırırlar, bu olmasaydı, Qarabağın yarısı indi bərpa olmuşdu. Yəni, o cür ki, mən görürəm, nə qədər minlərlə inanmalıdır. Yəni, belə bizə bu cür işçi mən heç yerdə görməmişdim ki, bu cür xarabalıqdan bu cür bərpa işləri geçsin, belə, sürətlə geçsin. Hamı da ürəklə çalışır. Reza Degati Zəfər günü ərəfəsində şagirdlərlə vətənpərvərlik, xalqa torpağa bağlılıq hisslərinin aşılanmasında məktəbin rolu, yeniyetmələrdə təəssübkeşlik hisslərinin formalaşdırılması və digər maraq doğuran mövzular ətrafında söhbətlər aparıb. O, peşə fəaliyyəti dövründə şahidi olduğu hadisələr, fərqli insan talələri və yaşantıları, birinci Qarabağ və vətən müharibəsi zamanı fotokameranın yaddaşına köçürdüyü ən önəmli anların qısa tarixçələri barədə danışıb. Şagirdləri düşündürən suallara aydınlıq gətirib. Mən özünü dünyaya çatdırmağa